Dəstəmazsa Quran oxumağa, qardaşım, bu məsələ barəsində, qardaşım, çox yaxşı sualdır. İndi xüsusən daha çox ehtiyac olur. Ramazan ayında çox Quran oxuyurlar, düzdür? Biz deyirik ki, cümhur alimlər, yəni əksəriyyət alimlər, sahabələrdən ta sonra gələnlərə kimi, deyiblər ki, Mushaf kitabından toxunaraq əldə götürüb Quran oxumaq icazəli deyil. Haram da olmaz. Bu görüş haqqa daha yaxındır. Amma toxunmadan, əzbərdən oxuyursansa, məsələn, yanmışam, oxuyuram, sura oxuyuram. Elhamdülillahi Rabbil Aləmin, Ar-Rahman, Ar-Rahim, təkrarlayıram. Qul huvallahu əhəd, Allahu səməd, təkrarlayıram ayələri. Dəstəmazım yoxdur. Biz deyirik ki, bu icazəlidir. Lakin kitabı götürüb oxusam, mushafdan dəstəmazsız, bu olmaz, bu icazəli deyil, bu haramdır. Və cümhur alimlər bu görüşün üzərindədir. Əksər sahabələr bu görüşün üzərindədir. Hətta səhv eləmirəmsə, bəzi alimlər icma nəql edib bunun üzərinə. Məşəl, bax, primer, bu arada dəstəmazlar mənim yoxdur, yəni sən gedin. Yubar səhvəli imanıqdır, mən dəstəmazlar. Başa düşdünək sualı toxunmadan. Mən toxunmuram, yubar dəstəmazlar. Məsələn, yanındakı adam səhvəliyir. Ox, biz deyirik ki, nə başa düşdünüz mənim bayaq dediyim sözdən? Olar olmaz bu hal. Bu hal olar, toxunmur. Toxunmadan. Olsun əzbər, orada əzbərdən getmir söhbə. Orada ona görə misal çəkdim ki, toxunmuyub oxusun. Orada da toxunmuyub oxuyur. Bu hasil olur, olmur. Hasil olur bu. Oxumaq sayılır, sürüşdürürsən telefonda. Telefonda oxumaq, alimlər, müasir alimlər bunu bəhs edirlər. Çünki telefon müasirdir. Alimlər bəhs edirlər nəyi? Telefon mushafın hökmünü götürür yoxsa yox? Götürürsə, olmaz. Götürmürsə, olar. Və səhih də budur ki, telefon mushafın hökmünü götürmür. Telefondan Quran proqramını açıb, səhifəliyi belə əlinə rahat oxuya bilərsən, problem yoxdur. Dəstəmazsız. Savablı yazılır. Savabı da eynidir. Savab da eynidir. Adamlar, yəni, təsir.